Qırğızıstan prezidenti Sadır Japarovun avtomobil korteci bugün Issıq Kul bölgəsində qəzaya uğrayıb. Bu barədə ölkə prezidentinin mətbuat xidməti məlumat yayıb. Qəza nəticəsində Milli Təhlükəsizlik üzrə Dövlət Komitəsinin 9-cu şöbəsinin əməkdaşı həlak olub, daha 3 nəfər isə xəsarət alıb. Prezidentin isə hər hansı xəsarət almadığı bildirilir. İlkin məlumata görə, qarşıdan gələn avtomobilin sürücüsünün sərxoş vəziyyətdə olması qəzaya səbəb olub.